Orijinasında gittikten sonra Allah'tan azizdə mən həmsə demişəm. Mən heç vaxt özümə cəsarət tapmışam. Huzurundan aslında bir söhbət eləməmişəm. Huzurundan bir söhbətim olur. Biz anlar bir söhbətlər eləmişik. Bizim üçün çox çətindir. Həqiqətən döyüş yoldaşlığı haqqında onu deyə valideynə məlumat vermək. Biz öyle bir qardaşıyız ki, üzümdə həmişə təbəssüm olardı, heç vaxt kədər olmazdı. Hər dəfədə gülərək, insana təbəssümlə yaxınlaşardı. Hər dəfədə bu aclıq çəkəndə risk cibindən o konfet çıxardardı. Hardansa böyle cibinə bölüşərdi, onu heç vaxt təşkilməzdi. Üzr istəyən böylədən siqaret çəkəndirdik. Cəbrayıl'da ermənilərin hərbi hissəsinə girmişdik. Oradan qəribə bir sigaret paçkası qoymuşdu cibinə. Dedi inşallah təxris olanda biz əsgəridən bir tema var idi. Ağ xəttə düzüləndə bunu çəkərik. Gəldik Qubarlıya. Qubarlıda biz könüllülər tabor idik də. Biz dəhşəti Qubarlıda gördük. O çay qədər cəmi taborumuzun bir həkimi şəhid vermişdik. O da qəlbə nəticəsində şəhid olmuşdu. Biz şəhid vermişdik. Elə bütün şəhidlərimiz Qubarlıda oldu. Qubarlıya girəndə artıq şükürəm ki, şəhid olmuş ki, onların yerimizi əvəz elədik. Deməli, təpənin qıranı yox, üstə vurulur, altda vurulur. Prosta o şeyə vura vurmurlar, deyilmirlər. Sigaretimiz yox, suyumuz yox, hər şey çox. Artilleriyadan həmişə vurmurlar, bir yarım saat vurur, bir saat dayanır. Gəldi, dedi, bu sigareti burada çəkməyə vaxtıdır. Buradan müayinə yoxdur. Qayıtsı o, axətdə, hə. Bunda yaxşı sigaret alıb çəkərik. Artıq bunu burada çəkməyə başladı. Və elə oldu ki, 29-u Qubarlıda Qalma Təpə deyirik. Bu kəndlərin adı mənim yadımda qalmıyor. Belə Qalma Təpə kimi qalmıyor. Çünki biz tağımız, taborumuz hamımız orada şəhid olduq. Mən özüm burada yaralandım. Biz öyle şəhid olandan sonra Toğrul Komutanlığının dəstəsi Şeyh Elməhdi gəldilər bizə köməyə. Bunları təpədən saldıq aşağı, amma 3 saat 13 şəhidimizin yanında tək qalmışam, mühafizə eləmişəm. Sonra özüm elə şəhid olduqları yazdım. Hamdülillah Allah, bəzən hörmət xatirinə, şəhid anasına izzət xatirinə deyirlər. 3 saat ərzində o şəhidlərdən bir qorxu gəlirdi. Mən həyatı boyu o qorxunu hiss edib tapa bilmirəm. Bir səhərdə o şəhid var. Şəhid anasını qucaqlayırsa da, andollah Allah'a o qorxu da gəlir. Mənim üçün o gəlir. İndi daha bilmirəm çünki bəzən şişir deyirlər belə, bu mənim başıma gələn yəni indi 5 il keçib hardasın nəyəsə danışmağa cəsarət toplayırıq. Çox şeylər oldu. Müharibənin görünən və görünməyən tərəfləri. Bizim için bizə müharibənin görünməyən tərəfləri çoxdur. Bir belə şeylər var ki, içimizdə. Heç onu desək, kitablar, dastanlar yazılsa da tutarmazdı. Allah səbir versin, biz nə deyə bilərik? Vallahi mən həmişə deyirəm, şəhid anasının qarşısında danışmaq biz qazilər üçün daha çətindir. Yəni ki, biz gəlmişik, onun evlatları gəlmir. Bizim üçün çox çətindir. Allah sizə səbir versin. Mən həmişə anama deyəndə biraz da kövrəlir. Deyirəm, kəssə sən də şəhid anaları sırasında alardın. Düzdür, bugünkü gün ağır xəstə deyil. Anam da ağır xəstədir, atam da ağır xəstədir. Elə bizlərin bir zəfasındadır. Allah sizlərə səbir versin. İnşallah mən həmişə deyirəm. Mən qabaq ictimai birliyi işlədirdim. Deyirlər, həmişə ictimai birliyə görə şəhidlərindədir. Mən artıq il yarım ictimai birliyi də təhvil vermişəm. Ancaq gücüm çatdığı qədər, imkan çatdığı qədər həmçin şəhid ailələrin yanında olurlar. Və bunu özümə borc bilirəm. Məsələn, bu günlər bir şəhidimizin ilidir. Göytəpədə gedə bilməmişəm, andollah çox narahatam. İndi tədbirdən sonra mən gedib bura 5 dəqiqə dəyib gələcəm. Allah sizlərə səbir versin.